Son günlər yerli mətbuatın gündəmində SOCAR'ın Təchizat İdarəsinin rəis müavini Fuad Əziyevin barəsində söhbət gedir. Məlumatda bildirilir ki, rəis müavini Makon MMG, Create Industry MMG, Fire Safety Caspian Azərbaycan MMG, Azbent İnşaat MMG, Azbent Logistics MMG, Astravel MMG, Ələsgərli NF və s. ayrı-ayrı şəxslərin adlarına olan çoxsaylı şirkətlərin sahibi olan Fuad Əziyev bunlarla kifayətlənməyib. İddialara görə o yaxın adamlarının adına qeydiyyatdan keçirilən bu MMC-lər vasitəsilə elə SOCAR'ın özündən çoxsaylı tenderləri rahatlıqla udub. Təbii ki, həmin MMC-lər Fuad Əziyevin adına rəsmiləşməyib, qanun bunu qadağan edir. Məmurların bu səlahiyyətlərdən sui istifadə etməsinin qarşısını almaq üçün bütün dünyada bu cür məhdudiyyətlər nəzərdə tutulur. Azərbaycan qanunvericiliyində də belə müddiaların olması hakimiyyət səlahiyyətlərindən şəxsi məqsədlər üçün sui istifadənin qarşısını almaq naminə edilib. Lakin təəssüf ki, praktikada bu norma Fuad Əziyev və digər bu kimi korrupsiyoner məmurların sayəsində kobud şəkildə pozulur. Onu müxtəlif sahələrdə fəaliyyət göstərən müəssisələri, şirkətləri, MMC-ləri öz adına rəsmiləşdirməsə də qohumlarının, həyat yoldaşının adına sənədləşmə apararaq, faktiki olaraq onlara himayədarlıq edir. Həyat yoldaşı Aytən Telman qızı Əzizovanın adını olan Kürdmaşı Şərab Zavodunun gəlirlərindən ruhlanan Fuad Əziyev, alkoqollu içkilər istehsalını genişləndirməyə qərar alır və keçən ildən başlayaraq Baku spirtli içkilər istehsal edən müəssisəsini işə salır. Absolute Organic, Organic Nation, Hayat Vodka, Black Scorpion, Business Line, Absolute Vodka, Absolute Classic, Baksina, Zero çeşidli araq məhsulları son vaxtlar marketlərin bölmələrində xüsusi yer tutur. Görəsən Fuad Əziyev SOCAR'dakı işi ilə daha çox məşğuldur, yoxsa alkoqollu içkilər istehsalı ilə? Görünür elə buna görə Əziyevə SOCAR'ın Mendeleyev ləqəbi təsadüfə verilməyib. İstənilən biznesin mayası olmalıdır. Görəsən Baku Spirtsin mayası hardandır? SOCAR'dan mı? Maraqlıdır, SOCAR'ın Təchizat İdarəsinin rəis müavini Fuad Əziyevin bu qədər sərvəti əmək haqqı ilə əldə edib, yoxsa hansısa kirli yollarla? Bu halda korrupsiya əməli olduğuna görə korrupsiya qanunvericiliyi ilə araşdırma aparılıb, cəza tətbiq olunmalıdır. Mahiyyət etibarilə söhbət məmurun öz vəzifəsindən sui istifadə edərək gəlir əldə etmək məqsədindən gedir. Düşünürük ki, bu suallarımızın cavabı Baş Prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin araşdırılması nəticəsində bəlli olacaq. Çünki indiyə dək korrupsiyada adı hallanan milyonlarla sərvətə sahib olan bir məmurun əmək haqqı ilə bu sərvətlərə sahib olması çox absurd görünür. Mövzuya qayıdacağıq. Yeri gəlmişkən qeyd edək ki, məlumatın mənbəyi qanunla az saytıdır.